Müğənnin nəfəs yol qəzası keçirib. O, bu sözləri ARB telekanalında yayımlanan həmin zarf verilişində bildirib. Referans az xəbər verir ki, onun sözlərinə görə qəza yüngül olub. Sadəcə maşınının buferinə müəyyən zədələrin dəydiyini qeyd edib. Lənkəranda az yaşlının ölümü ilə nəticələnən bədbəxt hadisə baş verib. Redaktoras Qafqaz Info Esnada xəbər verir ki, rayonun Liman qəsəbə sakini olan 6 yaşlı Fərəcli martın 26-sında evdə olarkən yıxılaraq xəsarət alıb. Az yaşlı xəstəxanaya yerləşdirilsə də martın 30-sunda vəfat edilib. Faktla bağlı araşdırma aparılır.